Azərbaycan yaxın gələcəkdə yaşıl və hidrogen enerjisinin ixracatçısına çevriləcək. Dünyanın aparıcı yaşıl enerji şirkətləri olan xarici investorlarla imzaladığımız sazişlərə və anlaşma memorandumlarına əsasən, qarşıdakı illərdə Azərbaycanda istehsal ediləcək bərpa olunan enerji 10 gigavata çatacaq. Bu ilin oktyabr ayında Azərbaycanda Mastar şirkəti tərəfindən inşa edilmiş 230 megavat gücündə Qaradağ Günəş Elektrik Stansiyasının açılışı olub. Bu, Xəzər dənizi və Qafqaz regionunda ən böyük günəş elektrik stansiyasıdır. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev İqtisadi Əməkdaşlıq Təşkilatının 16-cı zirvə toplantısında çıxışında deyib. Azad olunmuş Qarabağda və Şərqi Zəngəzurda 2021-2023-cü illər ərzində 170 megavat gücündə hidroelektrik stansiyalarının istifadəyə verildiyini vurğulayan Azərbaycan Prezidenti qeyd edib ki, 2024-cü ilin sonuna qədər bu rəqəm 270 megavata çatacaq. Erməni işğalından azad edilmiş ərazilərdə hidroelektrik stansiyalarının ümumi gücü bir neçə ildən sonra 500 megavat təşkil edəcək.